Herkese salamlar. Bugün sizlere Amerikadan olan bağlamamızı göstermek istəyirəm. Bu bağlama Clinique USA-dan gəlmişdir. Yəni Clinique Amerikadan gəlmişdir. Gəlin görək burada hansı məhsullar vardır. Birinci məhsullarımızı bura qoyacağım. Daha sonra sizə haqlarında məlumat vereceğim. Aha, gəlin məhsullarımız haqqında danışaq. Klinik öz setləri ilə çox məşhurdur, bildiyiniz kimi. Burada klinikdən üçlü bir set vardır. Bu, qeyd edim ki sizə, biri yağlı dəri üçün olmalıdır, biri isə bütün növ dərilər üçün olmalıdır. Aha, bu hər bir dəriyə gedir. Gördüyünüz bu məhsul klinikdən də üz yuma gelidir. Daha sonra burada losyondur. Burada isə gördüyünüz kimi nəmləndirici kremdir. 3 etaplı məhsuldur. Siz bunu alaraq ümumiyyətlə bir aylıq, ay yarımlıq üz rutininizi tamamlaya bilərsiniz. Belə bir məhsuldur. Digər göstərmək istədiyim isə sırf yağlı dəri üçündür. Yağlı dəri üçün olan üz yuma gelidir burada. Daha sonra üzünüzü losyonla təmizləyirsiniz və bu gel ilə üzünüzü nəmləndirirsiniz. Çünki siz diqqət etməlisiniz ki, yağlı dərilər tərkibində yağ olmayan vasitələrdən, nəmləndiricilərdən istifadə etməlidirlər. Gördüyünüz kimi bu da belə bir setdir. Daha sonra sizə belə bir məhsullar göstərmək istəyirəm. Bunlar bəylər üçündür. Siz bunu xonçalıq da ala bilərsiniz. Belə bəylər üçün də ala bilərsiniz. İki setdir bunlar. Görək içərisində nə var. Üz yuma geli, daha sonra kremdir. Burada isə yenə də çox nəmləndirici, qəşəng bir krem var. Belə set halındadır. Digər setimizdə isə yenə üz yuma geli var, krem var və anti-age nəmləndiricidir. Hansı ki gözaltı qırışların yaranmaması üçün, mimiki qırışların yaranmaması üçün olan setdir bu. Gördüyünüz kimi bəylər üçündür. Digər göstərmək istədiyim məhsullardan biri isə belə bir setdir klinikdən. Görək setin içərisində nələr var. Bu seti siz həm hədiyyəlik ala bilərsiniz, həm də ki özünüz üçün. Burada belə bir bütün növ dərilər üçün təmizləmə var, üz yuma gelidir. Daha sonra burada makyaj təmizləyən misillarkadır, qara qələmdir, pomadadır və belə bir tuş var. Çox uyğun qiymətə olacaq bu məhsulumuz. Gördüyünüz kimi bir ədəddir. Digər göstərmək istədiyim məhsullar isə klinikdən belə bir məhsuldur. Görək içərisində nə var. Buradan aha aça bilərik. Aha. Gördüyünüz kimi qutu da çox gözəldir. Belə bir tonal kremdir. Çox qəşəng üzünüzü çox qəşəng qapadacaq. Ziyafət makyajlarında da istifadə edə bilərsiniz. Klinikin tonalisidir. Belə bir ədəddir gördüyünüz kimi. Digər göstərmək istədiyim yenə klinikdən belə bir BB geldir. Bu da üzünüzü çox qəşəng nəmləndirəcək. Üzünüzü çəkdiyiniz rəngi alacaq. Gördüyünüz kimi gel tərkiblidir. Üzünüzü qəşəng nəmləndirəcək həm də. Daha sonra klinikin ən məşhur vasitələri bildiyiniz kimi nəmləndirici kremləridir. Ən məşhur nəmləndiricilərdən biri də bu nəmləndiricidir. Baxın, çox möhtəşəmdir, çox gözəldir və 30% endirimlə alınıb bu məhsullar. Gördüyünüz kimi bir ədəddir. Bundan da quru dərilər üçündür, qeyd edim. Daha sonra burada belə bir vasitə var klinikdən. Bu isə üz üçün nəmləndirici spreydir. Bu sprey üzünüzü çox qəşəng nəmləndirəcək. Krem çəkməyi sevmirsinizsə, bu sprey vasitəsilə istifadə edib üzünüzü tam nəmləndirə bilərsiniz. Bu isə gördüyünüz kimi klinikdən belə bir parfüm spreydir. Aromatik qoxusu var bunun da, gördüyünüz kimi belə. Bu isə broşuradır. Burada klinikin belə bir tonalisinin probnikləridir. Gördüyünüz kimi bu məhsulların hamısı qeyd edim ki, Amerikadan gəlmişdir. 30% endirimlə əldə olunmuşdur. Əldə etmək istəyirsinizsə yaza bilərsiniz.